Oba Construction tikinti şirkətinin müdiri Emil Ağayevin məhkəmə istintaqı yekunlaşıb. Bu barədə qərar Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əli Məmmədovun sədrliyi ilə keçirilən prosesdə elan edilib. Prokuror Eldar Həmzə ittiham nitqi ilə çıxış edib. O, məhkəmədə təqsirləndirilən şəxsin 9 il müddətinə azadlıqdan məhrum edilməsini istəyib. İttihamda göstərilib ki, təqsirləndirilən şəxs Emil Ağayev Ceyhun Baloğlanovdan 58 min manat, idmançı Kamil Zeynallının barından suyu istifadə edərək onun 20 min manatını mənimsəyib. Təqsirləndirilən şəxs eyni üsulla Vasif Yusifova 53 min manat dələduzluq edib. İş üzrə ümumilikdə Emil Ağayev 7 nəfərə qarşı 300 min manat dələduzluq edib. Emil Ağayev zərər çəkmişlərə ev tikmək adı ilə söz versə də, sonradan yığılan məbləği mənimsəyib. Xatırladaq ki, Emil Ağayevin zərər çəkənlərinin arasında tanınmış idmançı Kamil Zeynallı da var. Qeyd edək ki, Emil Ağayevə qarşı Cinayət Məcəlləsinin 178.3.2-ci dələduzluq küllü miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə ittiham irəli sürülüb.